Davam edirik. Bərdədə də yüksək gərginlikli elektrik xətti qırılaraq yaxınlıqdakı evlərin və mağazaların üstünə düşüb. Nəticədə rayonun Koroğlu küçəsinin sakinləri gecəni qorxu içərisində keçirirlər. Hadisə yerində aynı Sivinin Qarabağ bürosunun Ramil İbrahimov olub. Axşam saatlarında havanın yağmurlu olması səbəbindən Bərdənin Koroğlu küçəsində fərdi yaşayış evlərinin yaxınlığından keçən 10 kilovoltluq elektrik xəttində qısa qapanma baş verib. Bir neçə dəfə xəttdə baş verən partlayışdan sonra naqil qırılaraq evlərin üzərinə düşüb. Sakinlər deyir ki, xəttdə gərginlik olub olmadığını bilmədiklərindən bəzi qonşular evdən bayra çıxmağa qorxur. Oxşar hadisə ərazidə əvvəllər də baş verib. Lazım qurumlara müraciət etsələr də bu günə qədər məsələ öz həllini tapmayıb. Dəfələrlə, bəlkə 5 ildə 10 ildə ki, bax bir evdə hadisə baş verir. Biraz nəymişdi olan ki, bu partiyə tökür, cəmaat su evisinə, külək oldu həminkinin. Mingəçevirdə bunların başlarına zəng gəldi. Məhətif yazdı ki, evinizi yerin dəyişin. Mən başa düşəmirəm. Xəttin altında 30 dənə evdir. Bu bir dənə xəttin 30 ev dəyişməlidir. Bu evin üstünə düşür çardağa. Bir də ki, dəlixana var, onda dükanların üstünə, obyektlərin üstünə düşürdü. Bu üzdə də yan evlərin üstünə düşür. Məsələ ilə bağlı əlaqə saxladığımız Bərdə elektrik şəbəkəsindən bildirdilər ki, hava şəraiti pis olduğundan 10 kilovoltluq izolyator zədələnib və naqil dayaqdan açılaraq ikinci xəttin üzərinə düşüb. Gecə saatlarında qəza elektrik şəbəkənin əməkdaşları tərəfindən aradan qaldırılıb. Artıq xətt işlək vəziyyətdədir. Yüksək gərginlikli elektrik xəttinin yerinin dəyişdirilməsinə gəlincə isə Bərdə elektrik şəbəkədən bildirdilər ki, sözü gedən dirək ərazidə yaşayış evləri tikilməmişdən əvvəl qoyulub. Buna baxmayaraq yaxın günlərdə naqillərin yeri dəyişdirilərək yaşayış sahəsindən uzaqlaşdırılacaq.